Qənimət bəy, ilk növbədə bu təsvir etdiyiniz proses olduqca qan qaraldıcı bir prosesdir. Bəli, biz ölkənin daxilində bu dünyaca məşhur repressiv hakimiyyətlə çox ciddi bir mübarizə aparırıq. Böyük itkilər veririk, qurbanlar veririk, dostlarımız, əqdədaşlarımız fədakarlıqlar eləyir və bu zaman gözləmədiyimiz halda tamamilə başqa bir istiqamətdən də hücuma məruz qalırıq. Bəli, razıyam ki, son vaxtlar sanki bir koordinasiya olunmuş hücumla üz-üzəyik. Düzdür, yaxşı tərəfi var ki, artıq ölkənin daxilindən demək olar ki, bizə qarşı belə kampaniyalar yoxdur. Çünki bizimlə eyni şəraitdə yaşayan insanlar bizim hansı ağır şəraitdə mübarizə apardığımızın fərqindədirlər və onlar ya bu kampaniyalara qoşulmurlar, yəni real müxalifəti gözdən salmaq kampaniyasına, yaxud da çox az adamdır, bəlkə səsləri yaxşı eşidilmir, belə deyək ki, səsləri ucadan gəlmir, cəmiyyətə təsir eləyən adamlar deyil bu kampaniyanı aparanlar. Ona görə də ölkənin daxilində demək olar ki, artıq real müxalifəti, hökumətin qarşısında böyük qurbanlar vermək bahasına duruş gətirən müxalifəti sıradan çıxarmaq, gözdən salmaq, onu nüfuzdan salmaq kampaniyaları səngiyib. Amma çox təəssüf eləyirəm ki, ölkədən kənarda yaşayan blokçu, jurnalist, politoloq, müxtəlif sifətlərlə, deməli, müxalif mövqelər ifadə eləyən, internet televiziyalarından istifadə eləyən bir çox şəxslər bizə qarşı haqsız bir kampaniya başladılar. Mən bu məsələyə münasibət bildirməzdən öncə bir məsələni vurguluyum. Mən təqribən 2 həftə bundan əvvəl sizinlə müsahibədə, yəni Azərbaycanın o Türkmənistanlaşma perspektivi barədə, yeni repressiya dalğasının bizi hara götürəcəyi ilə bağlı danışanda yadımdadır ki, xalqımızın bu ölkənin Türkmənistanlaşmayacağının bir arqumenti kimi də ölkədən kənarda fəaliyyət göstərən internet televiziyalarını, böyük deməli sosial şəbəkə səhifələrini gətirmişdim əsas kimi. Bu həqiqətən də önəmlidir ki, ölkədə bu informasiya mühitinin boğulmaması üçün ölkədən kənarda, Avropada, Amerikada bu fəaliyyət göstərən internet televiziyaları, müxtəlif Facebook səhifələri və Instagram səhifələri və s. resurslar onlar hökumətin əhatəsində deyil, onların hökumətin əli çatmır onlara və bu bizim üçün, ümumiyyətlə, ölkənin gələcəyi üçün yaxşıdır. Və mən həmin şəxslərə minnətdaram. Açığı hesab edirəm ki, ötən illər ərzində Azərbaycanda bu informasiya mühitinin tamamilə qapadılmaması üçün o adamlar çox iş görüblər. Xüsusilə bu internet televiziyaları, dediyim kimi, o böyük səhifələri işlədən ictimai siyasi fəallar çox böyük işlər görüblər. Mən onlara hər zaman minnətdar olmuşam. Bunu ona görə vurgulayıram ki, mən şəxsən düşünürəm ki, əgər bizə kimsə münasibətdə qərəzlidirsə, ədalətsizdirsə, bu həmin adamların da haqqında bizim ədalətsiz düşünməyimizə əsas verilir. Yaxşı işində qiyməti verilməlidir, yaxşı olmayan işində reaksiyası verilməlidir. Deməli, bu mənada mən onu vurgulayıram ki, indiyə qədər deməli, həmin şəxslərin bir çoxunun Azərbaycanda bu informasiya mühitinin qapadılmaması üçün çox böyük xidmətləri olub. Amma çox təəssüf ki, indi hökumətin bu repressiyaların bu qədər şiddətləndiyi bir vaxtda bizə qarşı həddindən artıq haqsız, açıq-aşkar gözdən salma kampaniyası kimi qiymətləndirilən hərəkətlər edilir. Yəni, tənqid olsa, tənqidlə asandır məsələ, tənqid edənlər cavab verərik. Amma burada açıq-aşkar məqsədli şəkildə gözdən salma kampaniyaları var. Necə? Rahat Avropa ölkəsində, Amerikada oturub iddia eləmək olar ki, Azərbaycanın real müxalifətinə İlham Əliyevin hakimiyyətdə qalmağı sərf edir. Necə iddia eləmək olar ki, Azərbaycandakı real müxalifət danışmır, mübarizə aparmır, seçkilər üçün deyir yollara hazırlaşın, hazırlaşmırlar, mübarizə aparmırlar, fədakarlıq etmirlər, bunu necə demək olar? Xüsusən də çox maraqlıdır ki, açığı bunu iddia eləyən adamların, bilmirəm indi bu təsadüfdür, yoxsa bəlkə də qanuna uyğunluqdur, əksəriyyəti Azərbaycanda yaşayan zaman hökumətlə heç bir mübarizədə iştirak etməyiblər. Bu hökumət elə prinsip etibarilə Əliyevlər hakimiyyəti hər zaman repressiv olub, hər zaman insanların hüquq və azadlıqlarını əlindən alıb. Amma çox maraqlıdır ki, bugün bizim apardığımız bu böyük qurbanlar bahasına mübarizəni gözdən salmaq
məqsədiyle fəaliyyət göstərən insanlar özləri Azərbaycanda olanda bu mübarizədə iştirak etməyiblər. İndi isə, baxın görün, biz hansı şəraitdə mübarizə aparırıq və bu mübarizənin açıq-aşkar gözdən salınması üçün məqsəd yönlü bir iş aparılır. Ölkədə real müxalifət sıradan çıxarılsın, zəiflədilsin, xalqın gözündən düşsün. Bir anlıq istərdim ki, bu adamlar özlərinə sual versinlər. Nə qazanacaqlar? Nə qazanacaqlar o zaman? Baxın, məsələn, Rusiya və Belarusda artıq o ölkələrin hökumətləri ölkələrin daxildəki müxalifəti bitirə biliblər. İndi Belarus müxalifətçiləri Avropada, Amerikada toplaşırlar. Rusiya müxalifətçiləri yenə müxtəlif Avropa ölkələrində toplaşırlar və onlar çox arzuluyurlar ki, kaş ki, indi Rusiyanın Belarusun daxilində, məsələn, Xalq Cəbhəsi kimi çox minlərlə üzvləri olan, ölkənin içində direniş göstərən real bir müxalifət olaydı. Amma artıq orada mümkün deyil. Əziblər artıq o yerli müxalifəti. Yalnız mühacirətdə olan müxalifət isə ümidini yalnız beynəlxalq təşkilatlara bağlayıb və orada bu açığı ehtimal daha yüksəkdir beynəlxalq dəstək, çünki hərbi müstəvidə məsələlər həll olur. Həm Rusiyadakı avtoritar rejimə qarşı, həm Belarusdakı avtoritar rejimə qarşı prinsip etibarilə perspektivdə hərbi müstəvidə məsələlərin həlli gözlənilir. Amma Azərbaycan kimi ölkədə əgər bu gün bu şərtlər altında da, baxın, dünyaca məşhur BBC deyir sizə ki, bu ilin yazından ölkədə siyasi məhbusların sayı 2 dəfədən artıb. Bu şərtlər altında hələ də minlərlə insan ölkənin daxilində duruş gətirib, müxalif mövqedən qalırlarsa, bunun nəyi pisdir? Azərbaycanın hansı maraqlarına bu ziddir? Bilirsiniz, mən bir məsələni etiraf edeyim. Hələ gənc yaşlardan məni bir məsələ, bir mənzərə həmişə təsirləndirib. Məsələn, mən heç zaman başa düşə bilmirdim ki, biz bunu tarixi kinolardan görmüşük, amma mən biraz tarixi bildiyimə görə bilirəm ki, bu kinoların uydurması deyil. Həqiqətən bu tarix yaşanıb. Qədim Roma imperiyası dövründə qədim Roma əhalisinin ən çox əyləndirən, onlar üçün ən populyar əyləncə qladiator döyüşləri idi. Yəni, həmişə düşünürdüm ki, insanın təbiətində haradandır bu qəddarlıq ki, demək, stadionu, arenanı doldururlar, orada real olaraq insanlar nizə ilə, qılıncla bir-birini parçalayırlar, qolu sınır, kəsilir, başı kəsilir, amma o arenada toplaşan adamlar qalxıb tələb edirlər ki, axıra qədər vuruşun, axıra qədər vuruşun və bundan həzz alırlar. Əlbəttə demək olmaz ki, o zaman deməli yalnız bu onunla bağlı idi ki, indiki zaman deyildi, mədəniyyət o qədər inkişaf eləməmişdi, insanlıq, əxlaq, dünya görüşü təkmilləşməmişdi. Bunların hamısını demək olar, amma əsas deyil. Çünki dünyanın ən böyük filosofları artıq yaşayıb yaratmışdılar. Sokratdan, Platondan, Aristotelə qədər digərləri hamısı artıq yaşayıb yaratmışdılar. Və onlar o ölməz fəlsəfə əsərlərini yaradanda, insanlığı vəsf eləyəndə arenada 10 minlərlə insan tələb eləyirdi ki, axıra qədər vuruş. Qolun kəsilsə də, qıçın kəsilsə də, qılınc səni parçalasa da, amma sona qədər vuruş, biz o vuruşdan həzz alacaq. İndi mən təsadüfən bunu xatırlamadım. Baxın, görün, biz hansı şərtlər altında mübarizə aparırıq. Allah rəhmət eləsin, Gözəl Bayramlı, Babək Həsənli, onlardan daha əvvəl Elnur Fərəcov həbsdən çıxıb bir az sonra gənc yaşlarında, orta yaşlarında dünyalarını dəyişdilər. Kim bilmir ki, onların bu sürətli ölümündə onların o yaşadıkları məhrumiyyətlərin böyük rolu oldu. Ya dəfələrlə siyasi məhbus həyatı yaşamış, vəhşicəsinə boğulmuş İbrahim İbrahimlinin itirilməsi, nə qədər böyük bir acı. Oktay Güləliyevin başına gələnlər, nə qədər böyük bir acı. Yaxud bugün necə iddia eləmək olar ki, 4 dəfə siyasi məhbus həyatı yaşamış, Fuad Qəhrəmanlı, sən axı bir neçə ildə artıq azadlıqdasan, ged bir də 5-ci dəfə də düşəbsə. 5 ili günə gün həbsdə yatmış Teymur Həzi, Asif Yusifli. Bir neçə ildə artıq azadlıqdasınız, artıq vaxtdır ki, gedib növbəti dəfə həbsə düşəsiniz. Məmməd İbrahim, 3 dəfə siyasi məhbus olmuşsan, 4-cü dəfə də ola bilərsən. Tofiq Yaqublu, artıq yaraların sağalıb. Nə olsun ki, 2 dəfə siyasi məhbus həyatı yaşamışsan, saysız hesabsız işgəncələrə məruz qalmışsan. Yaraların sağalıbsa, Hodri Meydan, növbəti dəfə ged. Nə olsun ki, Aqil Məhərrəmlinin, Fuad Əhmədlinin, Orxan Baxışlının, Cabbar Savalanlının və çoxsaylı bizim gənclərimizin gəncliyi türmələrdə keçib. İndi qoy orta yaşlılarda keçsin türmələrdə. Nə olsun ki,
yaxşı işlərindən, vəzifələrindən imtina eləyib, xalq cəbhəsinin sıralarına qoşulandan sonra Bəxtiyar İmanov, digər deməli xalq cəbhəsinin yetkilləri, onların hamısı deməli siyasi məhbus həyatı yaşayıblar. Onlar hamısı Ayaz Məhərrəmli kimi digər bizim deməli dostlarımız siyasi məhbus həyatı yaşayıblar. Məhəmməd Məcidli kimi dönə-dönə siyasi məhbus həyatı yaşayıblar. Bugün azadlıqdadırlar ki, niyə çıxmırlar meydana? Ne olsun ki, xalq cəbhəsinin fəallarının birinin burnu qırılıb piketlərdə, birinin qolu qırılıb piketlərdə, birinin qıçı qırılıb piketlərdə, biri ilin 5 ayını, 6 ayını inzibati həbslərdə yaşayıb. Yenə də çıxsınlar meydana. Ne olsun ki, siz indi həbsxana meydan küçələrində, yollarında qalmışsınız? Niyaməddin Əhmədov, Elxan Əliyev, Əlzamin Salayev, daha nə qədər bizim dürüst, mübariz insanlarımız həyatlarını həbsxanada keçirdirlər. Xalq cəbhəsinin fəallarının ömrü məhkəmələrdə, həbsxana yollarında keçir. 50 nəfər xalq cəbhəsinin sıralarından illərini məhbəslərə verib, onu bu gün də həbsxanadadır. Amma hələ adamınız çoxdur. Hələ adamınız çoxdur. Gedin, onlar da həmin o əzabları çəksinlər. Amma siz hərəkət eləyin. Amma siz eləməlisiniz. Bunu başqa heç kim yox. Amma siz bunu eləyin ki, bizim hansı məqsədlərimiz var bununla bağlı? Bunu necə iddia eləmək olar? Bəli, ola bilsin ki, biraz sərt ifadə edirəm, etiraf edirəm. Amma bizə qarşı da böyük haqsızlıq olur. Bilirsiniz, bugünkü qərb mədəniyyəti, çünki bunu bizə eləyən dostlarımız qərb ölkələrində yaşayırlar. Bəzilərinin qərb təhsili də var. Onu üzərində qurulub ki, insanlar başqalarının acısında hiss eləməlidir. Empatiya hissi olmalıdır. Özünü başqasının yerinə qoymalısan. Düşünməlisən ki, əgər bir təşkilatdan 300 nəfərə qədər adam inzibati həbs yaşayıbsa, əgər bir təşkilatın siyasi məhbuslarının sayı hesabı yoxdursa, əgər bir ölkədə 254 nəfər siyasi məhbus varsa, əgər bir ölkədə müxalifət liderinə gedib modem alan adamı da, televizorunu düzəldən adamı da həbs edirlərsə, nəinki sürücüsünü, köməkçisini, mühafizəçisini, qaynını, oğlunu, bacanağını, bütün qohum əqrəbəsini, ətrafını kərriyib həbs edirlərsə, nə qədər düzgündür ki, ölkənin bütün məsuliyyətini eyni adamlardan tələb eləyəsən? Nəyə görə bizi bu günə salan Azərbaycan hakimiyyəti yox, yaxud da hələ də özündə cəsarət tapmayıb bizimlə çiyindəş ola bilməyənlər yox, tənqidlərin də o gözdən salma kampaniyalarında hədəfi biz olmalıyıq? Nəyə nail olacaqsınız? Mən onu başa düşmək istəyirəm. Tutaq ki, bəli, bir tərəfdən hökumətin represiyaları, bir tərəfdən də sizin gözdən salma kampaniyalarınız. Tutaq ki, nəzəri cəhətdən, mən bilirəm ki, bu mümkün deyil. Xalqımız ədalətlidir. Heç vaxt imkan verməz ki, həyatını, sağlamlığını, azadlığını onun üçün qurban vermiş, səmimi, fədakar mübarizə aparan insanlar haqsız hücumların nəticəsində hörmətdən salınsın. Xalqımızın buna imkan verəcəyinə inanmıram. Amma tutaq ki, nəzəri cəhətdən bacardınız. Həqiqətən də ölkənin daxilindəki represiyalar və sizin bu sistemli gözdən salma kampaniyalarınız ölkənin daxilindəki müxalifəti tutaq ki, hörmətdən saldı, bitirdi. Nəyə nail olacaqsınız? Necə eləyəcəksiniz? Ölkədə dəyişiklikləri kimsə eləyir, biz maniyə mi oluruq? Biz indiyə qədər mübarizə aparan kimə mani olmuşuq? Məyər mübarizə aparmaq üçün mütləq başqasını sıradan mı çıxarmaq, onu zəiflətmək, onu gözdən salmaq mı lazımdır? Əgər bizim apardığımız mübarizə forması səni qani eləmirsə, sən doğru bildiyin yolla mübarizə apar. Biz heç kimə mani olmuruq ki. Bizim işimiz nədir? Bu ölkədə fərqli fikir deyən, azadlıq tələb eləyən, demokratiya tələb eləyən, tanıdığımız, tanımadığımız hər kəsə biz dəstək oluruq. Bu günə qədər olmuşuq, bundan sonra da olacaq. Ona görə də hesab edirəm ki, bizim bütün həmvətənlərimiz bunu nəzərə almalıdırlar. Və o cümlədən, deməli, bizə qarşı bu haqsızlığı eləyənlər də, bunu sakitcə seyr eləyənlər də, mən həm də bu müraciəti onlara ünvanlayıram. Sizin gözünüzün qarşısında həyatını, kariyerasını, gəncliyini, sağlamlığını, xalqın haqq səsinin duyurulması üçün, mübarizəsinin, haqqının, hüququnun qorunması üçün sərf etmiş insanların haqsız yerə və buna haqqı olmayan insanlar tərəfindən gözdən salınmasına laqeyd yanaşmayın. Nəticə itibarilə bunların hamısı bizi geriyə aparan faktorlardır. Əlbəttə ki, bizim xilasımızı sürətləndirməyəcək ki, belə davranışlar. Daha da zülmətə qərq olaraq bu gedişlə, bir-birimizə qarşı kampaniyalar aparmaqla, gözdən salmaqla. Ona görə də hesab edirəm ki,
Bu proses durdurulmalıdır. Və xüsusilə də altını cızmaq istəyirəm sonda ki, mənim bu dediklərimi kim haqq edirsə o öz üzərinə götürsün. Bu o demək deyil ki, mən deməli buradan gedib Avropada, Amerikada yaşayıb müxalif mövqedə fəaliyyət göstərən, nə bilim YouTube kanalı açan, səhifə işlədən hər kəsə hədəf almadım mən burada. Kim həmin o məqsədli gözdən salma kampaniyası aparır bizə qarşı və kim həqiqətən də burada olan zaman əlində olan imkandan istifadə edib müxalifətçilik etməyib, azad söz uğrunda mübarizə aparmayıb, onları biz də xalqımız da yaxşı tanıyır. On adamlar o üzərinə götürsünlər bunu. Mən bunu hamıya ünvanlanmadım. Ona görə də indi hər kəs özü biləcək ki, kim öz üzərinə götürəcək. Sağ olun.